Hamya salam. Saç tut. Ey. Ey, düş aşağı. Düş aşağı. Düş aşağı. Uzun vaxtdan sonra, uzun vaxt dediyim yani 2 həftədir. Video çəkək. Sağa çıxdır Arya. Hey, ha. Gir içəri. Gir içəri. Arxayıb gör burdan da çıxdı. Gir içəri. Sağa çıxdır. Sakit. Video çəkirik. Gedək Aryan balası 3 aydır ki yanından gedib artıq. 3 aydan da çoxdur. Gedək onu gətirək qonşuluqdadır. Reaksiyasını görək tanıyacaq, tanımayacaq. Yəni mənim də maraqlı 3 aydır heç görmürəm. Görün nə boyda böyüyür. Sakit dur, sən onsuz da səs almır. Sakit durasın. Gətirək balanı görək nə reaksiya verir. Görək bu it qızı onu tanıyacaq. Ha? Ha? Alyona, gəl görmürəm. Klassik Alyona girib ora. Gəl görmürəm. Dedi həyətə. Baxım gözlərə, baxım gözlərə. Böyük sana it qızı it. Ay. Çatdıq evə. Ay, at onu. Ona bax, anası kimi sıra. Ay, at onu. Gəl bura, gəl. Kimdir Arya? Arya kimdir? Kimdir bu Arya? Görürüm bura. Ay. Üstüm palçığa elədin. Girmə palçığa, qalq. Açsaq görək. Gəl, gəl. Yavaş, hey. Ha, hey. Alyona, yavaş. Mən buradayım deyə yəqin ki oynayacaqlar. Gəlin bura görüm. Gəlin bura. Arya. Gəl. Buradan da keçə keçə aradan qırıblar buranı.
Gəlin bura. Ey. Gəl bura, tez ol. Elə keçə-keçə buranı da qırmışsın ki. Çıxartdığı səslərə var. Həyəcanlanır ona görə də səslər çıxartır. Üstümə tonlanır. Ay, öldürdüz onu. Ey. Nəfəsin kəsildi onu. Şalan necə? Arya. Arya oynamaq adam lazım idi. Arya. Bunun bir gözü mavi, bir gözü bozdu. Ona bak, ona bak. Ona bak, mədəniyyət, mərifət qalmadı. Uzandı sıra, nəfəsi kəsildi. Öldü ne bala, öldün. Gel gözlərə baxım, gözlərə. Gözlərə baxım, gözlərə. Qız it. Buna bak, sən də diyanmırsan ha bir yerdə. Buna bak, Alyona ilə oynamır. Bu it qızı oynayamır. Amma Aliyyə ilə daha çox. Yekəli böyücü. İğnəsində birinin də vaxtıdır. Onu da vurandan sonra vapşı biraz da böyüyəcək. Aliyyə da heç kökəlmək. Kökəlb əslində belə olur. Prosto tükü nəyəsə az çıxır. Bilmirəm niyə, səbəb nədir. Aparacaq indi veterinara da görək. Nə deyirlər, nə demirlər. İt qızı, bütün su oldun, su, su. Hə, anasını yanıracaq. Su iç. Balaca vaxtısı bura salamadım. Bu setkanı da ona görə çəkmişdim ki, çıxmasın. Normalda dişidir, bunlar dalaşırlar. Böyle üçü bir yerdə olanda var şey yani, dalaşırlar. İndi mən buradayım deyə elə bir şey eləmir. Getdim. Nəfəs kəsildi bu. Alyona. Amma deyil bu qəşəkdir. İt qızı qəşəkdir, amma tupoydur. Tupoydur, tupoydur. Baxın, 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 gözlərə baxın. Su elədin, ax telefonu. Hələ də həyəcanlıdır. Tükü zad da çoxdur, yaxşıdır. Əli, əli, bütün hamısını saldı suyun içində. Yıxla, yıxla. At onu. Atın onu. Bunu da açıq eləmir. Ey! Qariya deli eləsi lazımdır. Qaçdın. Leopard elə bu. Tullanmağına zadına. Öldü o, Qariya. Elə salama taparaq yerinə təzirəm. Kop keçsiləyin tipdə qaçıraq. Bu qədər bəsdi məncə. Aparaq. Görəm, onu tutuzdura bilir. Aparaq yerinə, evinə təzirəyə. İndi belə tanıdı məncə. Yəni, reaksiyasının çıxartdığı səslərdən bilmirdi ki, yəni, həyəcanlandı sırası.
yani hiss edir de Arya ile oynayır bak hələ də. Donar sayt. Bu qədər bəsdir. Aztelekom'a görə videolar gec gəlir. Yəni çalışdığım qədər də video tez-tez atmağa çalışacağam. Pazar günü. Gələn videoda görüşək. Sağ olun.